Kosa və Keçəl Bakı Sumqayıt qatarında. Arıqlamısan ha? Hoşbəxt ailə tapmışsın. Maşallah. Əməkdaş olmamışsın, göndərəcəyi bunu. Hasta ol. Neçə yaşın var? Sinə bilirsən. 4 yaşım var. Bax, mən bir dənə belə otururum. Mənə de görüm. Kim deyər? Kosa yaxşıdır, yoxsa Keçəl yaxşıdır? Kosa. Necə də məni deyər bilər. Maşallah olsun, salam olsun burdan hamıya, qaçqınlara, köşkünlərə, hər kəsə, bütün xalqımıza, sizin yekin müdürünə. Şəkin bura nə dəxil var? Yaxşı. İndi gəl baxaq görək. Dayda yavaş ol. Yaxşı. Sən də görüb bizim bayramlarımızdan ən çox hansını xoşlayırsan? Afərin. Məni bir dənə qucaqlayın, bir dənə qəşəng qucaqlayın, qucaqlayın. Sən də oxay. Nə gözəl yatıram mən, yorulmuşam. Nədir bu? Bu nədir? Bu bıraçı düşürük ki biz. Yaxşı, indi elə isə mən belə baxıram ki, siz çox maraqlı uşaqlarsınız. Deyən görüm, ay keçər. Ay keçər. Xurcunumda iki dənə gizli sumka var. Yavaş! Dağıttın. Al görüm, bu senin. Bunu da sənə verəm. Yaxşı. Bunu mama ilə papa bir yerdə bölüşdürərlər. Bunu da siz bir yerdə bölüşdürüb mədə ötüşdürərsiniz. Amaz. Nə? Sina? Sina. Yadımda qalsa əgər. Qocalmışam. Yaxşı. De görün, məni gözləyirdiniz heç qatarda. Yox. Gözləmirdiniz gələnəm, hə? Mənə bax. Axırıncı da sizin həyətdə yekə bir tonqal qalamışdım. Gördünüz onu? Yox. Hoppama xoşlayırsınız, hə? Arzularınız nədir görəsə? Hə? Novruz bayramımız, mökənlər, mən də eşitim də. Eşitmirəm, hə? Okey. De. De, Çin olacaq. Öyrən bak. Söz yedəm ki, maaşımız deyil çox. Maaşımız? Maaşımız artmaz. Hə, məni? Mən ömür boyu maaşım artmaz ki. Bundan alıram, ona verirəm. Ondan alıram, ona verirəm. Bu ortada nə qaldı da mənim? Yaxşı. Allah qoysa. Allah kösən aldı. Allah. Görün indi aldanı biləcək. Kim? Sən? Çox xətəkar adamsan. Özünə silah da gətirib. Yumurta istəyirsən? Məndə 2 yumurta var. Al. O yumurta da öyrək, o plasmazdır. Özdə pultdır. Anlada bilməzsən, qardaş. Yumurtanın iyi oradan gəlmir ki. Yumurtanın iyi buradan gəlir. Görürsün. Getdik. Yaxın. Salam abi. Salam abi. Gel bak. Olsa zor. Hayır, onları çatın. Olmaz mı olur abi? Kalk. Varım da hele. Hansından gör? Yumurta da var, bu da var. Koy tam tutarsın. Vaxtı! Gəl, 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 Çəkiyə gedək. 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 Çəkiyə gedək
Konkret. Sen o lafı da çekseydin. Bir ihtiyar cevap vermeyin. Qatar Sumqayıt stansiyasına yaxınlaşır. We are now arriving at Sumqayıt station. Gələ dönək, bu da səni. İstəyəcəyəm, mənə bax. İstəyəcəyəm, xoşun gəlir. Al görün. Yoyun, veririk.